Şirniyattan imtina etmək istəyənlər üçün resep. Hər kəs bilir ki, pəhriz saxlayanlarda güclü şirniyyat istəyi yaranır. Mütəxəssislər həmin şəxslərə şəkərlə mübarizədə küncütdən istifadə etməyi tövsiyə edirlər. Tərkibi 10 qram küncüt, 1 xörək qaşığı bal, bal olmasa da olar, 1 litr su. Hazırlanması. Küncüt südünün hazırlama qaydasını təqdim edirik. Küncütü axşamdan suda isladın. Səhər suyu süzün. Küncütü təmiz su ilə yuyub blenderə tökün. Üzərinə 1 stəkan su və bal əlavə edib blenderdə qarışdırın. Daha sonra qalan suyu tökün və yenidən qarışdırın. Sonra mayeni yaxşı süzün. Küncüt südü hazırdır. Küncüt südünü hər gün səhər yeməyindən əvvəl acqarına içmək lazımdır. Bu reseptdən istifadə edənlər sübut edir ki, bir həftədən sonra şirniyyatlara olan meyil xeyli azalacaq. Bundan əlavə, küncüt südü əla təbii kalsium mənbəyidir. Kalsium orqanizm üçün ən vacib maddələrdən biridir. Kalsium sümük, diş, saç, dırnaqlar, dəri, əzələlərin, ürək əzələsi üçün sağlamlığında böyük rol oynayır. Adi inək südü ilə müqayisədə, küncüt südündə kalsium miqdarı qat-qat daha çoxdur. Küncüt südünü uşaqlara da verə bilərsiniz. Antioksidantlarla zəngin olan küncüt, həmçinin qocalıq prosesini ləngidir və xərçəngin yaranma riskini azaldır.